Türkiye'de rüşvet ameliyatında hapsolunan iş adamı Rıza Zərrabın İranlı ortağının adı məlum olub. İran mətbuatı bu şəxsin Babək Zəncani olduğunu irəli sürüb. İranın zəngin iş adamı olan Babək Zəncaninin sərvətinin məbləği 13,5 milyard dollar olduğu bildirilir. Qonşu ölkə mətbuatının iddiasına görə Babək Zəncani ötən həftə İran Mərkəzi Bankına 2,8 milyard dollar ödəmə edib. Belə ki, beynəlxalq sanksiyalara baxmayaraq Babək Zəncani şirkətləri İran neftini xaricə satıb və 2,8 milyard dollar ödəmə də xam neftə görə edilib. Babək Zəncani ilə Rıza Zərrab arasında biznes əlaqələri birinciyə məxsus olan Sorinet Holding vasitəsilə həyata keçirilib. Xüsusilə də Rıza Zərrabın İranla ticarət əlaqələri bu holding vasitəsilə həyata keçirildiyi bildirilir. Rıza Zərrabın verdiyi ilkin ifadələrində müştərilərimin birinin adı BZ göstərməsi ilə İran mətbuatı bu şəxsin Babək Zəncani olduğuna heç bir şübhə yeri qalmadığını iddia edib. İran mətbuatı Babək Zəncaninin zəngin iş adamı olmasına baxmayaraq, ölkədə o qədər də tanınmadığını yazıb. Ötən ilin fevral ayında İrandakı Sosial Sığortalar Təşkilatı ilə əlaqədar sui istifadə iddiaları ilə əlaqədar Babək Zəncaninin adı tez-tez sallanmağa başlayıb. Məlumata görə Babək Zəncani də Rıza Zərrabla birlikdə həbs olunmalıymış, lakin onu Türkiyədə həbs etməyə müvəffəq ola bilməyiblər. Tez-tez Türkiyədə Rıza Zərrabla görüşən İranlı iş adamı müxtəlif sahələrdə böyük biznesə sahibdir. İddialara görə Babək Zəncani İran dövlətinin maraqlarını həyata keçirmək üçün ortaya çıxarılan uğurlu iş adamıdır. Amerika Birləşmiş Ştatlarının sanksiyalarına qarşı İranın əş saddımı sayılan bu layihə üzərindən xaricə neft satılırmış. Həmçinin İranda istehsal olunan qızılın da dünya bazarına çıxarılması Babək Zəncani və Rıza Zərrabın işbirliyi nəticəsində həyata keçirildiyi yayılan məlumatlar arasındadır. Türkiyədə həyata keçirilən həbslərin də Amerika Birləşmiş Ştatları kəşfiyyatının sifarişi ilə həyata keçirildiyi iddia edilir. Belə ki, burada məqsəd İranın xarici ticarət əlaqələrini həyata keçirən şəbəkəni zərərsizləşdirmək olub.